çiçəyi Çölümün zülfün xəyali ilə pərişan etmişəm Öz əlimlə eşqim üçün gör nə viran etmişəm Bir vəfa Vəfasız güldən ötürü xarə çox yalvarmışam Hər zaman bülbül kimi min ahu əfqan etmişəm Eşqdə Yanmaqdan özcə bir əlamət görmədim Könlümü pərvanə tək çox şəmə qurban etmişəm Eşq bir divan əlikmiş dərdə Eşq bir divan əlikmiş dərdə düşmüş önlümə Eşqdən əl çəkmədi yüz dəfə dərman etmişəm Ay eşqi cövründən qurtarmaq bir sağalmaz dərdimiş Eşqi cövründən qurtarmaq bir sağalmaz dərdimiş Mən bu dərdin çarəsin ölməklə asan etmişəm Məndən əvvəl yoxdur bir aşıq diyarı eşqdə Eşq dərsindən gedib məcnuna elan etmişəm Vahid əmməl leyli vəşlər zülfünün məcnunu yəyəm Çox zamanlar vadey eşq icrə cəvlan etmişəm Yar yaramam Dəməyən Həldələ Dəməyən Həldələ Ayəməyən Həldələ Yar yaramam Ya Rahman Tahta Hay Oh, my God.
Yarım anam ay. Sen senden əlavə ən incə lətafətli gülü tər yanar mı yəy qan təşməyə çox mahir idi gözlərin əvvəli Ol fitnəli gözlərdə yaşa şər yenə varmıyor Bülbülləri mən tək gətirən şurə çəməndə Yay, day, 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 Bülbülləri mən tək gətirən şurə çəməndə Bir bülbül şeyda mənə bənzər yenə varmıyor Parmaqlarım var olsun Pərviz Məlli. Yüz aşıqı bir dəmzilə məcnun eləyənlər Ol leyl məlahətli gözəllər yenə var Sultanlara nə xanlara Baş əyməyən əsla Dərvişi kəramətli qələndar yenə var mı? Vahid Han Yusin Səyyar ilə saqi Bundan sonra Ustadımız Azər yenə varma Yəyəmma Cana yəmma Cana yəmma Mən heç və mən Suriyədə seygah oxumuram Amma o xiridara görə Mən Suriyədə seygah oxuyacam La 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 la
özlü tə